Xəbər verdiyimiz kimi Kəlbəcərin susuzluq kəndi ərazisində həmkarlarımız minaya düşüblər. Hazırda bizdə Azərtac Dövlət Agentliyinin əməkdaşı Məhərrəm İbrahimovun evinin qarşısındayıq. Həqiqətən buradakı vəziyyəti şərh eləməyə söz tapmıram və indi mənim yanımda Məhərrəm İbrahimovun qardaşı Əsgər İbrahimov var. Əsgər müəllim, bir daha Allah rəhmət eləsin, dərdiniz ağırdır. İstərdim son məlumatları tamaşaçıların diqqətinə çatdırasınız. Çox sağ olun gəldiyiniz üçün, başsağlığı verdiyiniz üçün. Son məlumat belədir ki, hadisə səhər olub, yəni mətbuatdan bildiyimiz qədər iş başında olarkən aldım bu məlumatı. Məhərrəm təbii ki, Qarabağ savaşı başlayandan bəri cəhbədə idi, sentyabrın 27-sindən. Şəhidlik zirvəsinə qədər ucaldı, dövlətin deməli, yolunda, xalqımızın, millətimizin, vətənin, torpağının uğrunda canını fəda elədi və həqiqətən də buna layiq idi. Hər şey qismətdir, alın yazısıdır. Əsgər müəllim, budur ki, aldığımız son məlumat budur ki, bizə verilən məlumat budur ki, dövlət səviyyəsində deməli tapşırıqlar verilib. İndi icra hakimiyyətinin nümayəndələri gəlməlidir, icra başçısı gəlməlidir. Yəni bütün bunlar kənara məlumat odur ki, bizə dedilər ki, meyidin hadisə yerindən çıxarılıb. Çox güman ki, gecə yaxud sabah tezdənə mənzilə çatdırılacaq, yaşadığı əraziyə çatdırılacaq. Yəni sizin kimi biz də mətbuatdan aldıq məlumatı. Dəfn olması nə vaxt nəzərə tutulur? Dəfni çox güman ki, sabah olar. Çünki Nazirliyin məlum verdiyi, yəni oradan əldə etdiyimiz məlumata görə gecə səhərə yaxın gətiriləcək meyitlər. Ona görə də çox güman ki, sabah nəzərdə tutular. Yəni biz də qəti bir məlumat deyə bilmirəm. Sadəcə o Məhərrəm tarixə həqiqətən də ilk şəhər jurnalist kimi düşdü, yəni son Qarabağ savaşında. Mən bunu yəni mütləq deməliyəm ki, ürəyim sızdı. Yəni odur ki, Məhərrəmin adı babamızın adı idi, yəni atamızın atası. O da 2-ci Dünya Müharibəsində 39 yaşında, yəni vəfat eləyib, həlak olub Xarkov şəhərində. Demək ki, bu alın yazısıdır, bundan qaçmaq olmazmış. Dövlət sağ olsun, millət sağ olsun, bütün şəhidlərə Allah rəhmət eləsin. Hər birimizin borcudur, yəni bu yol bizim üçün ən şərəfli yoldur. Və bu yolda nə kədərləndirməyə, nə qüssələnməyə heç bir əsas yoxdur. Sadəcə səbirlə, inşallah, daha böyük ideyalarla yaşayaraq Azərbaycanın gələcəyini parlaq görək. Çox sağ olun, təşəkkür edirəm. Allah rəhmət eləsin, bir daha başınız sağ olsun. Qeyd edim ki, müsahibim Kəlbəcərin susuzluq kəndində minaya düşərək həlak olan Azərtac Dövlət Agentliyinin əməkdaşı Məhərrəm İbrahimovun qardaşı Əsgər İbrahimov idi. Bir daha xatırladım ki, həmkarlarımız Siraj Abuşov, AzTV-nin operatoru və Azərtac Dövlət Agentliyinin müxbiri Məhərrəm İbrahimov və onlarla bərabər rayon icra nümayəndəsi Arif Əliyev Kəlbəcərin susuzluq kəndində minaya düşüblər. Bizdə Məhərrəm İbrahimovun evinin qarşısından ən son məlumatları diqqətinizə çatdırdıq.